Salam əziz qardaşlar, əziz izləyicilər, xoş gördük hər birinizi. Əziz qardaşlar, bu gün may ayının 16-sı 2026-cı il. Əziz qardaşlar, buyurun baxın, bax belə ikinci qarna 1 ay 20 gündür doğmuş dişi balalı bir ney satılır. Südü səhər axşam mal sahibinin dediyinə görə hal-hazırda 18 litr sakit quzu kimi maldır. Qiyməti 4800 manata deyilir. Real alıcı olsa qiymətdə razılaşma yeri var. Ünvan Cəllabad rayonu. Kim almaq istəyirsə getsin yerində də sağsın, yoxlasın, alsın. Gördüyünüz kimi maşallah olsun, əmcəklər də uzundur, sağmağa rahat. Maşallah olsun, mal göz qabağındadır. 1 ay 20 gündür doğub. May ayının biri də mal sahibi qeyd elədi ki, mayalanıb. Buyurun baxın əziz qardaşlar. Real alıcılar əlaqə saxlasın, getsin yerində malı sağsın, yoxlasın, alsın. Kanalımıza da abunə olub videolarımızı bəyənməyi unutmayın, zəhmət olmasa. Gördüyünüz kimi təmiz şives maldır. Heyvan da göz qabağındadır da yəni. Bilən bilir nə heyvandır. Almaq istəyənlər əlaqə saxlaya bilər.